Mən 2003-cü ildə hakimiyyətə gələrək, prezident vəzifəsinə başlayaraq söz vermişdim ki, ərazi bütövlüyünü qoruyacağam və bu sözə əməl etdim. Azərbaycanın ərazi bütövlüyü 17 il ərzində qorundu. Bunu prezident İlham Əliyev Bakıda Hərbi Qənimətlər Parkının açılışında hərbi qulluqçularla görüşdə bildirib. Düşmənin bütün cəhdlərinə baxmayaraq, hər hansı bir güzəşt edilmədi. Halbuki təzyiqlər də olmuşdur, təhdidlər də olmuşdur. Mənə qarşı çevriliş cəhdləri olmuşdur. 2003-cü ildə Azadlıq meydanında Axıçı Musavat cütlüyünün tör töküntüləri hərbi çevriliş etmək istəmişdilər. Alınmadı, harp dəstəkləmədi. 2005-ci ildə Azərbaycanda Narıncı İnqilab təşkil etmək istəmişdilər. Artıq narıncı bantları bağlamışlar başlarına. Narıncı çadırlar gətirilmişdir. Nə idi məqsəd? Məqsəd satqınları hakimiyyətə gətirmək. Onların əli ilə Qarabağı ermənilərə vermək və Azərbaycana rəhbərlik etmək. Mən bunu qoymurdum. Ona görə bəzi xarici paytaxtlarda qərar verildi ki, İlham Əliyevi devirməliyik. O vaxtda Narıncı İnqilab dəbi var idi. Orada burada inqilablar baş verirdi. Bu inqilabların axırı nə oldu indi hər kəs görür. Ölkələr bərbad vəziyyətdədir, böhrandan çıxa bilmirlər. 15 il artıq böhran hökm sürür, 17 il. Və o ölkələrin böhrandan çıxma ehtimalı çox aşağıdır. Yenə də xalq arxamda durdu. Yenə də xalq müstəqil siyasəti dəstəklədi. Və bütün təzyiqlərə, bütün cəhdlərə, ondan sonra da cəhdlər olmuşdu. Baxmayaraq, Qarabağ məsələsində 1% güzəştə getmədim. Bunun əksinə, 2003-cü ildə prezident seçkilərindən sonra demişdim ki, artıq nə danışılıb qalsın kənarda, mən bunu tanımıram. Sıfırdan başlamalı danışıqları. Sıfırdan. Və bütün təzyiqlərə baxmayaraq buna nail oldum. Və məhz bunun nəticəsində Madrid prinsipləri ortalığa çıxdı. Bəli, Madrid prinsipləri bizi tam qanə etmirdi və mən bunu gizlətmirdim. Ancaq Madrid prinsiplərinin əsasında bizim torpaqlarımızın azad edilməsi nəzərdə tutulurdu. Və mən dəfələrlə demişdim ki, heç vaxt ölkəmizin ərazi bütövlüyü danışıqlar predmeti, mövzusu olmayacaq, olmayıb. Və həyat bunu təsdiqlədi. Mənim o vaxt danışıqların uğurla başa çatmasına inamım var idi. Çünki mən təzə seçilmişdim bu vəzifəyə. Hələ böyük siyasətin, riyakarlığın nə dərəcədə geniş vüsət almasından xəbərsiz idim. Hesab edirdim ki, kim, hansı tərəf müqabili nə deyirsə, o da həqiqətdir. Sonra anladım ki, bütün bu illər ərzində bizi aldatmağa çalışmışlar. Məsələni həll etmək yox, dondurmaq istəmişdilər. Bu torpaqları erməni tapdağının altında daima saxlamaq istəmişdilər. Bu məsələlə bilavasitə məşğul olan beynəlxalq qurumlar. Onu sonra anladım.